təhsil naziri olduğunuz dövrdə qohumlarınızdan və ya tanışlarınızdan vəzifəyə kimsə təyin etmisinizmi? Vallahi çox çətin sual verdin. Əvvəllə mən 11 ildir təhsil naziri vəzifəsindən çıxmışam. Ola bilər olubdur, ancaq mənim məqsədim olmayıb ki, hər hansısa bir qohum hökmən filan vəzifəyə təsdiq. Mənim şəxsən heç zaman elə bir fikrim olmayıb, bu gün də yoxdur. Yəni, kim qabiliyyəti var, kimin bacarığı var, o adamları vəzifəyə təyin eləmək lazımdır. Qohumları yox. Onların içərisində qohumlar da ola bilər. Əgər vardırsa qohumlar, siz vəzifədən gedəndən sonra onlar işləməyə davam etdimi? Eləsi var ki, mən bildiyimə görə bu gündə işini davam elətdirirlər. Bəziləri isə vaxt gəldi, bəzisinin yaşı tamam oldu, pensiyaya getdi, təqaüdə getdilər. Bəziləri müxtəlif səbəblərdən getdilər, ancaq bu gün işləyənlər də mənə belə gəlir ki, var. Düzdür, böyük vəzifələr də yox, xırda vəzifələr də.